Azərbaycan Qol Güləşi Federasiyası 2022-ci ilə iki tədbirli yekun vurub. Federasiya həm ilin yekunları ilə bağlı hesabat verib, həm də ilin son yarışı Azərbaycan Kubokunu təşkil edib. Bakı Gənclər Mərkəzində keçirilən Azərbaycan Kuboku yarışında ölkənin 30-a yaxın regionunun 250-dən artıq idmançısı iştirak edib. İlk dəfə olaraq Respublika miqyası yarışlara qazilər və fiziki məsuliyyətli idmançılar da ayrı kateqoriya üzrə qatılıb. Həmçinin ən müasir yarış proqramının uğurla tətbiq olunması üçün Federasiya rəhbərliyi tərəfindən Türkiyəli mütəxəssis Hayrəddin Tuncar da Bakıya dəvət edilib. İndiyə qədər bizdə 55 kilodan idmançılar çəkilər başlayıdı, uşaqlar, yeni yetmələr, gənclər. Amma indi artıq uşaqların çəkisi bizdə başlayıb 45 kilodan, 14 yaşından. Yeni proqramdan Türkiyədə mütəxəssis gətirim ki, artıq bu yarışımızı həmin Türkiyədən gətirdiyimiz mütəxəssis bu yarışlarımızı keçirəcək. Açılış mərasimi dövlət himninin səsləndirilməsi ilə başlayıb. Tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini anıblar. Daha sonra şəhidlərimiz bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən Azərbaycan Qol Güləşi Federasiyasının prezidenti Cəsarət Əhmədov Ulu Öndərin Azərbaycanda hakimiyyətə qayıdışından, Azərbaycan dövlətini dağılmaqdan xilas etməsindən danışıb. Federasiya rəhbəri bildirib ki, müasir müstəqil Azərbaycan ümumili lider Heydər Əliyevin bizlər üçün qoyduğu ən böyük mirasdır. Azərbaycan parçalanırdı, anarxiya oludu, öz başınalıq başalıb gedirdi. Ulu öndərimiz gəldi, xalqın dəstəyi ilə Azərbaycanı bizim özümüzə qaytardı. Daha sonra Cəsarət Əhmədov 2022-ci ildə federasiyanın gördüyü işlər və əldə olmuş nəticələrlə bağlı hesabat xarakterli məruzə ilə çıxış edərək bildirib ki, bu il Azərbaycan qol güləşçiləri Avropa və Dünya çempionatlarında 11 qızıl, 7 gümüş və 5 birinci olmaqla ümumilikdə 23 medal əldə ediblər. Yığma komandamız ilk dəfə olaraq gənclər arasında Avropa çempionatını qazanıb. Bu il biz ölkəmizə 23 medal gətirmişik, 11 dənə qızıl medal götürmüşük. 11 qızıl medalda ölkəmizin bayrağını 11 dəfə yüksəklərə qaldırmışıq. Sonra məşqçilər və federasiyanın rayon nümayəndələri öz hesabatlarını veriblər. İlin yekunları ilə əlaqədar səmərəli fəaliyyət göstərən məşqçilər, nümayəndələr və idmançılar federasiya rəhbəri tərəfindən fəxri fərman və pul mükafatı ilə təltif olunub. Mükafatlandırılanlar arasında fiziki məhdudiyyətli idmançı, dəfələrlə Avropa və dünya çempionu Vilayət Namazzadə də yer alıb. Azərbaycan Kubokunun nəticələrinə görə Qazax qol güləşçiləri qızıl, paytaxtın qol güləşi idman klubunun təmsilçiləri gümüş, Sumqayıt idmançıları bürünc kuboka sahib olub. Azərbaycan Qol Güləşi Federasiyası qol güləşi idman növü hər zaman yaşayacaq, yaradacaq, gələcək nəsillərə buraxılacaq. Ona görə də bizim hamımızın amalımız, məqsədimiz bir olmaq, bərabər olmaq, bütöy olmaq, güclü Azərbaycan olmaq deməkdir. Sonda federasiyanın məşqçi və idmançıları qurumun prezidenti Cəsarət Əhmədova fəxri fərman və xüsusi xatirə kuboku təqdim edib. Mənim üçün ən böyük hədiyyə sizin alqışlarınızdır. Sizin alqışlarınızdır, sizin mənim olan mənim.